2020-ci ildə o SMS-lər göndərərək dəfələrlə bizi məni hədələdi ki, səni iki nəvələ evinin beş əşyaları ilə küçüyə atacağım. Mən buna görə də ilk iddiaçı kimi Nəsimi rayon məhkəməsinə müraciət etdim. Yəni mənzilə istifadə hüququmu tələb edirdim məhkəmədən. Kanalımıza müraciət edən Ayna Cəlilova bildirir ki, o 1987-ci ildə Nəsimi rayonu 4-cü mikrorayon Mircəlal küçəsi 10, mənzil 165 ünvanında yaşayır. Kəyçinin sözlərinə görə, gəlin köçdüyü gündən bugünə qədər bu ünvanda yaşayıb və 35 ildir mənzilin bütün kommunal xərclərini şəxsən özü ödəyir. Ayna Cəlilova bildirir ki, qaynatası bu evi onlara versə də yaxın vaxtlarda öyrənib ki, yaşadığı mənzil qaynı qızının adınadır və həmin şəxs onları küçəyə atmaqla hədələyir. Şikayətçi məsələ ilə əlaqədar məhkəmələrə və lazımi orqanlara müraciət etsə də hələ ki müsbət nəticə ala bilmir. Ətraflı öz dilindən dinləyək. Konstitusiya qanunlarına zidd qərar çıxaran hakimlərə qarşı etirazımı bildirirəm. Xətai rayon məhkəməsinin hakimi Aygün Həsənova, Apellyasiya məhkəməsinin hakimi Fuad Talışinski, sədri Fuad Babayev və Ali məhkəmənin hakimi Əhməd Əhmədov qanunsuz qərarlar çıxararaq 2 az yaşlı körpəni, 5 ailə üzvünü küçədə qoymuşlar. Aygün Həsənova mən birinci iddiaçı kimi, yəni icraatda olan işimi saxlayaraq ikinci qarşı tərəfin dayandırılmış işini bərpasına çalışıb və məni mənzildən uzaqlaşdırmaq istəyib. Bu hal dəfələrlə təkrarlanıb. Mənim yoldaşım dəfələrlə mənə bildirib ki, mənim qardaşlarım hakimləri pulla, rüşvətlə ələ alıblar, sən uduzacaqsan. Sonradan araşdırmalar apardım ki, Aygün Həsənova vaxtilə Ali Məhkəmənin hakimi Əhməd Əhmədovun köməkçisi işləyib. Əhməd Əhmədov hansı ki bizim sonuncu məhkəmə işimizi aparmışdır. Bu hakimlərin ədalətsiz qərarları nəticəsində biz bugün küçəyə atılırıq. Niyə mənim məhkəmələrə təqdim etdiyim əsaslı hüquqi sənədlər Apellyasiya məhkəməsinin iş materiallarında, Ali məhkəmənin iş materiallarında yox idi. Sonradan mən Nəsimi rayon məhkəməsinə müraciət etdim və oradan yenidən qərardar çıxarıldı və hal-hazırda mən həmin qərardarı Konstitusiya məhkəməsinə təqdim etmişəm. 1987-ci ildə mən qaynatamın razılığı ilə onun yaşadığı mənzilə gəlin gəlmişəm. Həmin mənzil hansı ki onun adında idi, özəlləşməmiş mənzil idi. Bir il müddətində qaynanam, qaynatam, yoldaşım mən həmin mənzildə birgə yaşamışıq, təsərrüfat işləri aparmışıq. Qaynatam həmişə mənzilin bizə məxsus olduğunu bildirir. Bu məqsədə də məni yaxınlıqdakı ərazidə yerləşən müəssisədə işə düzəldib. Hal-hazırda da həmin müəssisədə çalışıram. 1988-ci ildə oğlum Cəlilov Rövşən dünyaya gəlib, həmin mənzildə böyüyüb, başa çatıb, evin arxasındakı körpələr evinə gedib, 240 saylı məktəbi qutarıb. Beləliklə, 2003-cü ildə qaynatam qəfil dünyasını dəyişdi, vəziyyəti ağır idi. Son nəfəsində də o bizə bildirmişdi ki, həmin bu mənzil bizə məxsusdur. Sonralar nə baş verdi, mən bilmirəm. Mən öz övladımın təhsili ilə, tərbiyəsi ilə məşğul olmuşam. 2018-ci ildə oğlum evin tavanın sökülməsi, şaxtanın dağılması, evin təmirsiz olmasına görə 15 min civarında maddiyyat sərf eləyərək xərc borc biz evi təmir etdirdik. 2018-ci ildə oğlum ailə həyatı qurdu və mən bu mənzilə gəlin gətirdim. Onların da iki körpə övladları bu mənzildə dünyaya gəlib. 2018-ci ildə qaz sayı qaçı xarab oldu və maraqlandı. Onda bildim ki, ev artıq qaynım qızı Ağayeva Aygünün adınadır. 2020-ci ildə o SMS-lər göndərərək dəfələrlə bizi məni hədələdi ki, səni iki nəvələ evinin beş əşyaları ilə küçəyə atacağım. Mən buna görə də ilk iddiaçı kimi Nəsimi rayon məhkəməsinə müraciət etdim. Yəni mənzilə istifadə hüququmu tələb edirdim məhkəmədən. 53-cü, 54-cü və 123-cü maddələri əsaslanaraq mən iddia qaldırdım. Hansı ki, həmin maddələr Konstitusiya qanunlarının mənzil məcəlləsində biri 10-cu ay 2009-cu ilə qədər qüvvədə olub.
22 il artıq mənim o mənzildə yaşamağımı həmin ilə qədər əhatə olunur. 22 il az müddət deyil. Bugünkü günüm artıq 35 ildir mənim həmin mənzildə olmağım. Mən Nəsimi rayon məhkəməsinə müraciət etdim və məhkəməyə lazımı olan hüquqi sənədləri də təqdim etdim. Kommunal xərclərin qəbzləri, qonşuların notariyat təsdiq olunmuş aktı, 77 saylı mənzil kommunal istismar sahəsindən yəni çıxarış təqdim olundu. Mənim qonşularım, hansı ki mənimlə bir blokda 1987-ci ildən birlikdə yaşamışıq, onlar məhkəməyə şahid qismində getdilər və məhkəməyə iclaslarında izahat verdilər ki, həqiqətən Ayna xanım blokda bizimlə bərabər bu 35 ildə yaşamışdır və yaşayır. Həmçinin Ayna Cəlilovanın qonşuları da onun həqiqətən bu ünvanda 35 ildir yaşadığını təsdiq edirlər və Cəlilovanın onun oğlunun, gəlinin və nəvələrindən başqa digər şəxsləri heç vaxt bu mənzildə görmədiklərini söyləyirlər. Mən Babayev Sami Sayadullaoğlu, 4-cü mikrorayon, Mir Cəlal küçəsi ev 10, mənzil 156-cı mənzildə yaşayıram. Demək, mən Cəlilova Ayna xanımı tanıyıram 1987-ci ildən. O həmin ildən ki, o bura demək, gəlin köçüb və burada 35 ildir, burada demək, qonşuluqda bizi ilə yaşayır. Yaşadığı müddətdə də demək, o, yəni biz belə eşitmişik ki, yoldaşı ilə ayrılıblar. Və onun bir oğlu var, oğlu da indi evlənib, onun Ayna xanımın iki balaca körpə nəvəsi var. Yəni biz onu tanıdığımızdan bu illər ərzində bir qonşu kimi, yaxşı bir qonşu kimi tanıyırıq. Demək, 35 ildir bu xanımın mən burada yaşadığının şahidiyəm. Mən Nəsibov Elçin, Fərhad oğlu. Mən Ayna xanımı 87-də toydan sonra bura gəlin köçüb, o vaxtdan da tanıyıram. Oradasa 35 ilə yaxındır olar. O vaxtdan da burada yaşayıb, yəni başqa heç kim yaşamayıb burada elə Ayna xanım. Yəni gəlin köçəndən Cərcəhizi də bu evə gəlib. 35 ildir burada qonşuyuq, yaşayırıq bir yerdə. Oğlunun görüşənin toyunu da bu evdə yaşaya-yaşaya edib və gəlin də bura gəlib. Yəni belə sonra evi də bir təmir məsələsini qalanda ki, bir 2-3 dəfə eləmək biləndən təmir eləyib buraları. Mən Vəstə Tacəddinova 2003-cü ildən bu binada yaşayıram. Ayna xanımla da 2003-cü ildən qonşuyuq, qapı qonşuyuq. Mən vallahi bu evdə ancaq Ayna xanım yoldaşı oğlu görmüşəm. Axır zamanlarda 3-4 il olan oğlu evlənib, bu evin içində o gəlin, 2 uşaq, Ayna xanım olub. Bundan başqa mən bu evdə başqa bir adam görməmişəm. Yəni çox əziyyət çəkib Ayna xanım bu evdə. İllərlə bu evdə əziyyəti var, zəhməti var. Onu yəni mən yox, bütün qonşular bunu təsdiqləyə bilər. Nəsimi rayon məhkəməsi 53-cü, 54-cü və 123-cü maddəyə əsasən mənim mənzilə istifadə hüququmu tanıdı. Demək istəyirəm ki, qarşı tərəf 1992-ci il təvəllüdlü Aygün. Yəni, mən 1987-ci ildə o mənzilə gəlin gələndə o həyatda yox idi, heç dünyaya gəlməmişdi. Ancaq məhkəmələr niyə ondan bir dənə kommunal qəbzi, bu neçə illərdəki mülkiyyətçidir, tələb etmədi. O heç bir ödəniş eləməyib. Hətta o bugün də mənzilin harada yerləşdiyini belə bilmir. Qarşı tərəfin vəkili Orucov Ruslan dəfələrlə məhkəmə iclaslarında mənə qarşı şantaj xarakterli ifadələr irəli sürür. O bildirir ki, güyən mən 2000-ci ildən 1992-ci il təvəllüdlü qarşı tərəfə bu günə kimi 32 minə yaxın kirayə pulu ödəməliyəm. Mən 1987-ci ildə o mənzilə gəlin gələndə qarşı tərəf hələ dünyada yox idi. 2000-ci ildə isə həmin qızın 8 yaşı olub, o məndən necə kirayə pulu tələb edə bilərdi? Məntiqlə bu, heç bir çərçivəyə sığışmır. Hal-hazırda işim Konstitusiya Məhkəməsində təqdim olunub.
53-cü, 54-cü və 123-cü maddəyə əsasən mənzilə olan istifadə hüquqlarıma görə işə yenidən bağlanmasını xahiş edirəm. Özümü tuturam Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev cənablarına. Xahiş edirəm ki, mənim bu işimi diqqətdə saxlayaraq plenum müzakirəsinə çıxarılmasına göstəriş verilsin. Azərbaycan Respublikasının Prezidenti, Ali Baş Komandan, torpaqlarımızın xilaskarı, xalqımızın sevimlisi İlham Əliyev cənablarından, Azərbaycan Respublikasının Vitse-Prezidenti, Birinci Xanımı, Mehriban Xanım Əliyevadan xahiş edirəm ki, mənim hüquqlarımın tanınması üçün yardımcı olsunlar.